Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed ve ali Muhammed. Hörmətli tamaşaçılar, siz Həzrəti Zəhra salamullahu aleyha şəbəkə-i cəhaniyə baxırsınız. Hamınızı salamlayır və xoş gördün deyirəm. Bildiyiniz kimi söhbətlərimiz silsiləvari davam edir. Mövzumuz Əhlüsünnə kitablarında İslam tarixidir. Biz çalışırıq Əhlüsünnə gözü ilə İslam tarixinə nəzər salaq. Bugünkü mövzumuzun da qonağı İslam aliminin böyük alimlərindən olan Həzrəti Ayətullah Seyyid Hüseyn Musəvi Zəncani Həzrətləridir. Salamun aleykum. Aleykum əssalam və rəhmətullah. Hər kədə salam ərz edirəm sizin məhzərinizə və əziz tamaşaçıların məhzərinə. Aleykum əssalam. Siz işarə buyurdunuz da, mövzu və bəhsimiz nə mənədir? İstirik ərz eləyək ki, Quranda vəzifəyi müsəlmanlar, müsəlmanların əsl vəzifəsi budur ki, biz qardaş olaq. Dava olmaya, ixtilaf olmaya, toqquşma olmaya, bir istilah cəng olmaya. Yolu budur qardaşlığımızın yolunu öyrənək. Nə cür qardaş olaq? Biri şiədi, biri sünnüdür, biri vəhhabidir. Hamımız qardaş olaq, İslamı, o fəzai qardaşlıq, qardaşlıq aləmində təbliğ eləyək. Nə dava ilə biri gedə bu dövlətə həml eləyə, biri o dövləti müharibə ilə, cəng ilə, toqquşma ilə olmaz ki, insanın dini təbliğ eləyə. Biz gəldik, intihab elədik bu yolu. Gəlin görək, bizim kitabımızda Quranı paya qərar verək, əsl. Əsl, kök qərar verək. Kök qərar verək. Quranı zü ilə gedək, çünki Quranı tamam firqələr, müsəlman firqələri qəbul varıdır. Görək, bizə deyib, siz nə cür bir-birinizlə danışın, ixtilafı, dava nə üstədir? Bu bizim Quranımızdır. Quranımızda Sure-i Bəqərədə 248-ci ayədə qəbilən cələsələrin birində, söhbətlərimizin birində işarə elədik. Deyir ki, Allah imamı bu cür intixab elər. Nə cür? Bəni İsrail getdilər bir peyğəmbərin yanına, dedilər bizə məlik. İmam intihab elə. O da Allahdan Quran deyir, oxuyacaq elan. Allaha dedi ki, ümmət səndən, ey xuda nə istirlə? Ey Allah, imam istirlə, məlik istirlə. O peyğəmbər gəldi, mərdümə dedi ki, Allah cavab verdi, dedi ki, Talut sizin imamızdır. Xob. Orada ələn oxuyacaq müfəssəl, bugün müfəssəl tərdir, istəyirəm tamam əbadın biləz. Quran üzü ilə oxuyaq, bugün qədən işarə oxuduq, ələn biraz kamil oxuyaq. Baxın, qalə ləhum nəbiyyuhum ənnəllaha qəd bəəsə. Bəni İsrailin peyğəmbərləri dedi ki, Allah sizə intihab eləyib Talutu binvanı məlik. Bəli. Bir ibarətlər yetirə bilirəm. Bəli. Xob. Ondan sonra deyir ki, İnnallaha istəfahu aleykum. Allah ki, intixab eləyib onu sizə. Dalicə zadəhu bəstətən fil ilmi vəl cism. Həm bədənən qəvi adamdır, həm elmi danışı çoxdur. İlmi deyərik də. Bəli. Xob. Biliyi çoxdur. Pəs üç dənə mətləbi Quranda deyir. Ümməti gedir, peyğəmbərə deyir, bizə imam intixab elə, deyir, göz üstə. Bəli. Gəlir, deyir, Allah seçib. Bu bir. İkinci, elmi hamıdan çoxdur. Üçüncü, cismi hamıdan qəvidir, bədəni qəvidir. Bəs imamətdə neçə dənə şərt olub, indiyə kimi üç dənə. Bir, sən buyur, əvvəlimci budur, Allah intixab eləyə. İkinci budur, elm ola, üçüncü budur, Bədəni salim ola, qəvi ola. Cəng oldu, qorxmaya. Mənzur qəvidən tənha qəvi bədən deyir, şücaət. Ruhi qəvi ola, bədəni qəvi ola, şücaəti ola, cəsarəti ola. Xob, bu bizim Quranımız. Dalicə buyurur ki, Vallahu yu'ti mulkəhu mən yaşa. Dava bu söz istədiyə. Və Allahu yu'ti mulkəhu mən yaşa. Allahdır imamət və mülk və padişahı verən. Bundan roşan.
Vallahu yu'ti mulkehu men yeşâ. Türküsü bu olur. Allah'dır imameti hər kəsə istəyə verə. O fəqət gərək təqsim eləyə, seçə. Bəli. Seçmə deyirik də. Seçə kim imam olsun, kim imam olmaz. Bu bizim Sure-i Bəqərə ayəyi 248-dən ta 251-ə kimin. Xob. Və qalə ləhum nəbiyyum innə ayətə mülkihi ən yətiyəkumu tabut fihə səkinətun min rəbbikum bəqiyyətun min matərəki alə Musa və alə Harun təhmilhul mələkə. Əvvəl neçə dənə əlamət imamət vardı? Biri Allah intihab eləyə. Üç dənə saydıq. Bu bir. İkinci bədənən qəvi ola, şücaət ola. Üçüncü danışı ola da. Elm ola. Elm ola. Oldu üç. Birini də sən izafə elə, bir-bir sayaq görək neçədən olur. Ayət-i mülki bir nişanəyi imamət də yanında ola. Qeyr az bu üç dənə. Bəli. İnnə ayətə mülkihi ən yətiyəkumu tabut fihi səkinətun min rəbbikum. Onun imamətinin gərək yanında da bir ayə ola. Ayə yəni nişanə, tablo ola, bilinə, qeyrəz o üç dənə ha. Olur neçimci olar bu? Dördüncü. Budur ki, cəbəy onun yanında ola. Cəbə deyərik, cəbə. Məsələn, əlan meyvə yığılırlar cəbəyə, nə deyəriz? Qutu, bir... Qutu. Bir qab. Qab. Bir qutu, bir qab ola. Tabut, yəni qutu. Bəli. Qab. Onun içində bir rəmzi ola, sirri ola, o aramış gətirə ümmətə. Yəqin eləyə ümmət bu həmin imamdır ki, Allah təyin eləyib. Bu, Quran oxuruqa. Xob. Oldu neçi dənə? Dörd. Beşimci. Və bəqiyyətun mimmə tərəkə alə Musa və alə Harun. Həzrəti Musanın xanəvadəsindən, ailəsindən. Həzrəti Harunun ailəsindən də onun yanında, yəni o qutunun içində bir mədrək ola. Sənəd ola. Oldu neçi dənə? Beş dənə. Altıncı budur. Təhmilhul mələikə. O qutunu da o yan-bıyana aparan dörd nəfər mühafizə olmuyor ya yanında. Hərəsə deyəriz, nə deyəriz? Mühafizə. Mühafizə olmuyor. Bəlkə mələk aparır o yan-bıyana. Onun həmli, bırdan ora, oradan ora kimin ixtiyarında ola? Mələklərin ixtiyarında. Buldu neçə dənə lan? Altı dənə. Altı dənə. Quranda buyurur, bu altı dənə bir nəfər istəyə xəlif ola, altı dənə şey gərək ola. Hala neçəsi yadımdadır, yenə təkrar eləyim. Allah intihab eləyə, bədəni qəvi ola, danışı ola. Dalıca hətmən Həzrəti Ali Musa, Ali Harundan onun yanında nə ola? Bəy istilah, bəqiyyə ola, sənəd ola. Ondan sonra yanında bir qutu ola. O qutunun içində qabaqki Peyğəmbərin əsnad-ı mədarik ola. Ondan sonra mələk bunu dolandıra. Əgər bir nəfərdə bu xüsusiyyət olsa, o imamdır. Bəli. Yetirə bildim sözümü. Xob, dalicə gəlir, deyir ki, Və ləmmə bərəzu ləcalus cünudihi qalu rəbbənə əfrəq əleyna ta çatır bu cümləyə. Fəhəzəməhum bi iznilləh və qətələ Davud calutə və atahullahul mülkə vəl hikmətə və əlləməhum imma yaşa. Bu cərəyanı Talutun leşgəri, Talut intiqab oldu. Neçə dənə əlamətini nərz elədik? Altı dənə. Çün Talutda altı dənə Allah tərəfindən nişanə vardı, bu imamdır Allah tərəfindən. O gəldi, kim intiqab elədi fərmandəyi leşgər? Həzrəti Davudu, cavanıdır, 13-14 sinindəydi. Calut da varid oldu cəngə, Calutu öldürdü. Çün Calutu öldürdü, Allah ona nübüvvət verdi, Allah ona ilm öyrətdi. İki dənə də buradan çıxır mətləb. Əgər bir fərmandəyi, bir şəxsi qudrət ola cəngə, siz deyəri toqquşmağa, ha? Müharibiyə, Allah ona gətirər, nübüvvət verər və ilm verər. Bu da bizim bu ayəmiz. Oldu, iki dənə buradan gəldi ya? Səkkiz dənə. Bu bizim Qur'an-ı Məcid, kulli müsəlmanların kitab-ı asımanisidir.
Əgər istəyə bir imam ola, bir nəfər imam ola, Allah intihab eləyə, savadı ola, cismi ola, yanında mədrək asımanı ola, bir qutu ola, qutunun içində əsrarı ənbiya ola, Ali İbrahim, Quranda bizim barəmizdə Ali İbrahimdən gərək sənəd ola, Həzrəti Musa nəslində gərək Ali Musa, Ali Harundan ola, özü də cəngidə qorxmaya. Əgər bu müqəddəmat olsa, bunlar dəlili budur, bu tərəf nədir? İmamdır. Xob. 8 dənə dəlil. 8 dənə dəlil. Bu bizim Quranımız. Bismillahirrahmanirrahim. Gələk İslam'a. Bu Quran qabaqki peyğəmbərlərin cəriyanın deyir, ta bizə ola hüccət. Orada da bir ki, hazi ayətun ləkum. Bu qıssəni sənə deyirəm, ta sənə nə ola? Ayə ola. Sənə mədrək ola ruzu qiyamət. Durust. İslam şuru oldu. Cəngi Bədridə Kim idi şücaətlə düşməni yıxdı? Əmirul Müminin Əli əleyhissalam. İkinci cəngi Uhud cəngi idi. Kim idi qaçdı, kim idi qaldı, dəfə elədi Peyğəmbərdən. Əli ibn Əbi Talib qaldı, İslamdan, Peyğəmbərdən dəfə elədi, Əbu Bəkr, Ömər, Osman, Əbu Ubeydə, Cərrah, bəqiyə hamısı qaçdılar. Tamam da əhli şiə və əhli sünnət də bunu qəbul var idi. Xob, bu əməli ki, zəman Peyğəmbərdə hənuz Əli ibn Əbi Talib imam elam olunmamışdı. İmam-ı ümmət müərrəfi olmamışdı. Əli qəbl əz imamət sabit elədi, əsli kəsi ki, cismi var, cəngə Əlidir. Şücaəti var Əli ibn Əbi Talib əleyhissalamdır. Kim qaçdı? Əbu Bək qaçdı, Ömər qaçdı. Osman üç gündən sonra qaçdı, gəldi. Yəni, bir gün qaçdı. Bir gün gizləndi, bir gündən sonra da qayıtdı, gəldi Mədiniyə. Peyğəmbər buyurdu, xof, dünən yox, irəli günləri, biz bu cür deyərik. Bəli, qabaqçı günlər, qabaqçı günlər. Qabaqçı günlər cəngi olub, sən 2-3 gündür soğuşub, haradaydın, dedi, qaçmışdım, uzaq dedim, təzə gəldim, çıxdım. Peyğəmbər buyurdu, çox qaçmışan, yorulmayasan, xof. Quran deyir, o adam xəlifə ola, Allah nəsb eləyə. Xof, bu üç nəfər Allah nəsb eləməmişdir, nə Əbu Bəkir, nə Ömər, nə Osmanı. Şücaəti ola, bunlar qaçdılar. Quranda deyir, qaçan surəyə ənfalda deyir ki, hər kəs qaçsa əhli cəhənnəmdir. Haradan qaça? Cihaddan qaça. Bunlar qaçdılar. Üçüncü bu ki, bəqiyyə yəz Ali İbrahim bunların yanında ola. Ali Musa və Ali Harun bunların yanında ola. Yəni, onlardan bir sənəd yola, onlar xəbər vermiş ola qəblən ümmətlərin, ağa bir şəxsi gələcək, binam əmirin olmayın, Əli əleyhissalam. Ya Əbu Bək. Ya Ömər, ya Osman. Bəli. Ki, bunlar da yoxdur. Pəs hər şey bu Quranda, hər nəmə deyib, hamısı Əlidə var. Peyğəmbər buyurdu, Allah nəsb eləyib. Peyğəmbər buyurdu, hər nəmə soruşsaz bilir. Peyğəmbər buyurdu, tamam cəngilərdə bu piruz olub. Düzdür da. Onun da yanında mənim zülfüqarım o qutunun tayidir. Ənbiyay bəni İsraildə qutu milakidir, qutunun içində əsrarı var idi. Amma mənim nübuvvətimdə, mənim imamın bicay o qutu gərək nə ola yanında? Zülfüqar. Bu Zülfüqar Əli ibn Əbi Talibin di, asımandan Allah yollayıb. Qutunun yerinə, qutu necə ki, onlarda höccət idi, sübut idi, bizim İslamda da qılınc, Zülfüqar bir sübut idi imam. Ha, niyə? Bununla deyim, niyə? Onlar... Ənbiyay bəni İsrail, bunu ərz eləyim, Həzrəti İbrahimi fərz elə bu şəxsidir. Həzrəti İbrahimi iki dən oğlu vardı, İsmailo, İshaq. Həzrəti İshaq kiçik oğluydu, vəli Həzrəti İsmailin nəvələrindən qabaq, İbrahimin kiçik oğlu, Həzrəti İshaqın nəvələrindən 48 dənə peyğəmbər oldu. Onlara deyərlər, Ənbiyay bəni İsrail. Gəldilə Həzrəti İsa'da qutuldular. Çün onların axırı olmayacaqdı. Dünya onların əlində qalmayacaqdı. Allah onlara istəməz şəmşir sizə əlamət ola. Nə ola? Əlaməti, nübuvvət və imamət ola. Şəmşiri Allah onlardan aldı. Qılıncı. Qılıncı aldı. Amma Peyğəmbər İslam bu Həzrəti İbrahimin böyük oğlu ərz elədik nə idi? İsmail. İsmailin nəvələrinin axırı oldu Peyğəmbəri İslam. Surə-i Bəqərədə ayəyi 129, 130, 131. Rəbbənə və əbəz fihim rəsulən yətlu aleyhim ayatı və yuallimumul kitabə və l-hikmə və yüzəkkihim. Bu ayə. Bu ayə deyir ki, Peyğəmbər İslam, Həzrəti
İbrahim dedi, Xudaya, mən bu Məkkəni işlədim. Məkkəni oyun işlədim. İndi mənim oğlum İsmailin nəslindən Peyğəmbərin də sən ver. Məkkəni İbrahim işlədi. Salamullah aleyh. Bəd az neçə qərn Həzrət İsmailin nəvələrinin biri oldu Peyğəmbəri? İslam zuhur elədi, məbus oldu, dedi, əyyuhənnas, mən həmin Peyğəmbərəm ki, babam Həzrəti İbrahim məni müarif eləyib. Babam Həzrəti İsmail müarif eləyib. Əmum Həzrəti İshaq, Yəqub, Yusuf, Musa, İsa, Yəhya, Zəkəriya, Davud, Süleyman məni müarif eləyib, o mənəm. Dedilər, ya Rasulallah, əgər vaqən sən Rasulallahsan, əlaməti bizədi. Əlaməti Peyğəmbərin buyurdu ki, Həzrəti İbrahim bu öyü işləyəndə deyib, İsmailin nəvəsidir. Mən İsmailin nəvəsiyəm. Bu bir. İkinci buyurur ki, Allahın önündən əhləl beyt gərək ola. Əhli beytullahil həram. Mən nə Məkkəliyəm da. Üçüncü, ona bir kitabı nazil olacaq. Hər ayəsi mucizədir. Həzrəti Musanın 9 dənə ayəsi var. 9 dənə möcüzəsi var. Nişanəsi var. Nişanəsi var ki, bu peyğəmbərdir. Amma mən bir peyğəmbərəm. 6300 ayə mənə nazil olub. Məşhur deyirlər 6666 ayə rondola da. Bu 6300 ya 6600 ayə ki mənə nazil olub, hərəsi bir dənə möcüzədir. Mənim 6000 neçə yüz möcüzəm var. Nişanəm var. Nişanəm var. Dedilər ki, ya Rasulallah, nə cür nişan? Dedi, siz bir dənə dünya yığılsın. Lov ictəmaətul ins vəl cin. İns, cin yığılsın. Bir ayə bu Quranın ta gətirsin. Çün bir ayəsini gətirə bilməriz. Təcür, in kuntum fi reybin min ma nəzzəlna ilə abdina fəətü bi surətin min misli. Vəd u şühədəakum min kuntum sadiqin. Əgər şək varızdır, mən həmin peyğəmbərəm 6000 xordəyə mən ayə gətirmişəm və gətirəcəyəm. Hər birinin siz eləyə biləz. Kiçik surə nədir? İnna əteynəkəl. Kovsər. Bu surənin tayifi gətirir. 1400 ildir dünya elan bir belə təmədunən asımanları təsxirləyib, kuratı digərə gedib, qədər riz işləri görüb ki, bir belə ixtiraatı cihani eləyə bilib və bir dənə surə cürriyələr. Bu qədər çətin işlər eləyiblər, amma gönlələri fəth eləyiblər, amma bir Quran qiyamətə kimi meydan oxuyur insanlara. Peyğəmbər buyurdu, mənim üçün axırın peyğəmbərəm. Möcüzəhayı ənbiyayı sabiq, bunu mən tozih vermədim, bu mühimdir ya. Sən də kömək elə, sən məndən yaxşı danışıran türkünü. Qəşəng tozih ver, qoy əziz tamaşaçılar vaqən mətləbi ələ gətirsinlər. Başa düşsünlər. Başa düşsünlər. Qədimki Peyğəmbər, bizim Peyğəmbərdən qabaqki Peyğəmbərlərin möcüzələri müvəqqət idi. Bəli. 3 dəqə, 1 dəqə, bəli, yarım dəqə, 4 dəqə bunların möcüzələri idi. Məsələn, Həzrəti Musa əleyhissəlamın əsası nə oldu, sən buyur, sizin deyil. Əcdaha oldu. Əcdaha oldu. Neçə dəqə? Şahid 1 dəqə. 2 dəqə, 3 dəqə, həm olsun. Mən onu eləyəm 10 dəqə. Onun icazə eləyək 1 gün. Bir gün oldu da, iki gün olmadı qətən. Bizim Peyğəmbər buyurur ki, qabaqki Peyğəmbərin möcüzatı ləhzə idi. Bir dəqə, yarım dəqə, 5 dəqə, 3 dəqə axırı bir gün. Zamanı bağlı idi. Zamanı bağlı idi. Elə bil, onlar Allahın karigəri idi. Bir günə icar olmuşdu. Mən Allahın karigəriyim, ruzi qiyamət həkimin. Çün onların məmuriyyətləri məhduddu, axırı yoxdur. Mənə şəmşiri biz deyərik nəmadı, səmbol. Hala siz nə deyəriz, bilmirəm. Yəni, Allah bunu bir dənə qərinə şahid verib, yəni, ruz-i qiyamətə kimin simbol qərar verib. Mənim bu hökmüm aləmə icra olacaq. Bu, belə necə çıxır ki, o bizi peyğəmbərlərin ki, nübuvvəti qiyamətə kimi davamlı deyildi deyə, onların möcüzələri də balaca idi, davamlı deyildi. Çox qəşəng danışdın bunu. Bu, İslamın qiyamətə kimi davamlı olduğuna görə möcüzəsi də davamlı. Əhsən. Çünki onların məmuriyyətləri kiçikdi, möcüzələri də kiçikdi, əhsən. Çünki biz bilirik ki, bəzi peyğəmbərlər bir zaman daxilində, elə vaxt olub ki, bir ölkə daxilində, bir qəbilə daxilində olub. Bəli. Dailə daxilində olub. Bəli, bəli. Amma İslam peyğəmbəri bütün cahanın üstündür. Bunu peyğəmbər buyurdu ki, niyə yəhudlar mənim paxıllığım eləyir? Bəli,
Durur. Sözü çəkir, paxıllığını eləyir. Qabaqki ənbiyanın peyğəmbərləri, əvvəl bağışlayın, mən cümləri naqıs edim. Qabaqki peyğəmbərlərin ümməti, yəhud, nəsara, niyə mənim paxıllığımı çəkirlər? Çünki onların peyğəmbərləri, salamullahi aleyhim, müvəqqəti idilər. Gəldiləydi, vəli mən Allahın bəndəsiyəm, peyğəmbəriyəm, ta ruz-i qiyamət təkmin. Onlar gəldilə gördülər, peyğəmbərləri bir həftə Allahın icarəsindədir, elə bil ki, əcirdilər. Bəli. Bir peyğəmbər gəldi, gördü, yəni ümmət gördü, peyğəmbərləri bir gecə fəqət Allaha kargər gəlir. Amma gördülər, mən ruz-i qiyamətə kiminəm. Həm təmam dünyanın peyğəmbəriyəm, həm ruz-i qiyamətə kimin. Həm əzizlərə ərzi, yer üzündə, həm əzizlərə tuli zamanda. O bahis oldu, yahudu, nəsara, məni peyğəmbərlə düşmən ola. Əcəb siz ruz-i qiyamətə kimin hakim olasınız. Amma biz bu hakimiyyətimiz çıxa, gedə. O, bizi peyğəmbərdə zaman və məkan məhdudiyyəti var idi. Bəli. Həm məkana görə, o da bir dənə Fələstində peyğəmbər idi. Başqa yerlərdə peyğəmbər ola bilərdi. Amma bizim peyğəmbərimiz həm zamanı məhdudiyyəti yoxdur, həm də ki, məkanı. Bütün yer kürəsində, bütün məxluqata. Bəli, çox qəşəng tozi veririz, mənlə yaxşı tozi veririz. Baxın, bu Xavərmiyaniyə deyərik, məhəllə təlaqəyə üç dənə qarra, Asiya, Avrupa, Amerika. Onlar harada çatdıb bir-birinə? Xavərmiyaniyədə. Allah peyğəmbərləri yolladı Xavərmiyaniyə. Az vaxtınız qalıb, biraz belə ki... Xülasə. O birisi ənbiyaları necə işarə buyurduz? Məsələn, Musa, İsa, Həzrəti Davud, Həzrəti Süleyman həmin ətrafı Filistinin peyğəmbəri idilər, qutuldu. Amma tamamı Kurey zəmin bir, həvapeymə ilə, Mariner, nə bilirəm, Challenger, Apollo ilə gedən ayrı kuratı asımanı, orada da sən gərək hər kəs olsa Allah onu dəvət edəcək, gəl İslam'a. Əmərcim tamam oldu. Çox sağ olun, bugünkü söhbət sizə təşəkkür edirəm. Əziz tamaşıçılar, bugünkü söhbətimizdə gördüyünüz kimi əhlüsünnə kitablarından İslam tarixi idi. Bugünkü bəhsimizdə imamət bəhsi idi. İmamətin Qurandan xüsusiyyətlərini saydıq. İmamlar kimə şamil ola bilər, kimə şamil ola bilməz, bunları sizə sədaladıq. İnşallah bu söhbətlərimizin davamı olacaq. Sizlərə Allaha tapşırıram.